İranın şimal-qərbində yerləşən Ərdəbil vilayətində azad ticarət zonasının yaradılması Azərbaycan-İran arasındakı iqtisadiyyatın inkişafına təfaverəcəc. Bunu İranın Ərdəbil vilayətinin valisi Əkbər Behnamcı deyib. Onun sözlərinə görə zonanın yaradılması ilə qədər İran hökuməti parlament layihəni qəbul edib. Bu layihə ekspertlər şurasının iqtisadi və infrastruktur komitəsində təsdiqlənib və şuranın plenar iclasında təsdiqləndikdən sonra icrasına başlanılacaq. Həmçinin əlavə olunub ki, vilayətin şimalında dəmir yol terminalı iki ölkə arasında iqtisadi münasibətlərin inkişaf etdirilməsi üzrə planlardan biridir. Dəmir yol terminalı ilə əlaqədar planların yekun təsdiqi üzrə işlər aparılır. Ölkə daxilində dəmir yol terminalı ilə bağlı xəritələr hazırlanıb və yaxın zamanlarda icrasına başlanılacaq. Həmçinin iki ölkə arasında birgə sənaye parkının yaradılması yeni bir planıdır ki, başqa ölkələr arasında da olmayıb. Birgə sənaye parkının yaradılması ilə bağlayaraşdırmalar aparılmalı və qanunla tənzimlənməlidir ya Ərdəbilin valisi bildirib. Həmçinin Behnam Cüb deyib ki, ötən ildə Ərdəbil vilayətində İran və Azərbaycan arasında Biləsuvar sərhəd gömrük vasitəsilə ticarət dövrüəsi öncəki illə müqayisədə 70% artaraq 250 milyon dollar təşkil edib.